Əməkdar artist Rühəngiz Allahverdiyevanın qızılları oğurlanıb. Sferas xəbər verir ki, o bu barədə Elgiz ilə izli verilişində danışıb. Müğənni bildirib ki, bununla bağlı heç bir şikayət də etməyib. Evimdə nə brilliant var idisə, hamısı oğurlandı. O qədər də çox deyildi. Özü də onları öz zəhmətimlə almışdım. Qızılları mənə hansısa bir kişi bağışlamamışdı və ya almamışdı. Millətimin toylarına gedib qazanıb qəpik-qəpik yığdığım brilliantları almışam. Oğurluqla bağlı polisə şikayət etməmişəm. Onları kim götürübsə rahatlıqla yeyə bilməyəcək.